United World Wrestling Bureau member and committee president, and Mr. Cristian Poteraș, former president and the honor president of Romanian Wrestling Federation. Bəli, Güləş üzrə Avropa Çempionatından canlı yayımımız davam edir və biz hal-hazırda keçi dalırı 63 kilogram çəki dərəcəsində. Ana qızıl medal və xatirə hədiyyəsi təqdim olunur. Diplom, medal və təbii ki, ən əsası dövlət himnimiz səslənəcək Rumıniyanın paytaxtı Buxarest şəhərində. Zallar idi. Əlbəttə bir daha Güləş həvəskarlarını təbrik edirik, Murad təbrik edirik, onun məşqçilərini təbrik edirik. Halal olsun. Çox gözəl parla qələbədir. Bəli, 28 yaşlı güləşçimiz yeniyetmələr və gənclər arasında karyerasında dünya və Avropa birinciliklərinin qalibi olub U23 kateqoriyasında. Avropa çempionatında qızıl medal qazanıb, böyüklər arasında Avropa və dünya çempionatlarında hərəyə 2 gümüş və 2 bürünç medalı var idi və nəhayət ki, Murad Məmmədovun 2024-cü ildə Buxarestdə Avropa çempionatında qızıl medalı gəldi.